Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə Məmmədoğullar servisin arxası tərəfdə, marşrutdan hardasa 300-400 metr məsafədə, tam paket kupçalı, torpağın da, evin də kupçası olmaqla, 5 otaqlı, bir də xol olmaqla gözəl bir təmirli həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətin videonun son dəqiqələrində sizə təqdim edəcəm. Hörmətli izləyicilər, baxın, kupça istəyirdiniz. Kupçalı da hazır evlərimiz də var. 2 mərtəbədir. Ev monolitdir. 1-ci mərtəbədə monolit, 2-ci mərtəbədə monolit. Şəxsi ev sahibi özünə titirdiyi bir evdir. Yəni bunu nəzərdə çatdırım. Gördünüz ki, bura giriş darvazası ayrıca, əl qapısı, həyətinə tam etdaşlar düzülüb, traplar qoyulub, qaz, su, işıq, kanalizasiyamız mərkəzi xətti. Bu da evi gördüğünüz kimi xarici görünüşüdür. Ev sahibi öz-özünə təmirlətdirib, ev belə vəziyyətdə satılır. Yəni yüngülvari xərcləri qalıb, balkonundur. Raşotkalar zadı qalıb, bax belə balyansları qalıb bu hissədə. Yəni elə bir xərcləri yoxdur. Yenə də gəlib hər bir müştəri yerində söhbət edə bilərlər. Bunlar hamısı nəzərə alınacaq. Keçən indi evin içindən danışaq. Həyəti də bax belə çəkirəm, diqqətlə baxın. Həyətyanın sahəsi də gördüğünüz kimi genişdir, rahat 3-4 maşın daxil ola bilər. Keçən indi evin içinə tanış olaq, hörmətli izləyicilər. Buradan daxil oluruq evin içinə. Girən kimi baxın, bax bir dənə geniş bir böyük xoldur. İstədiyiniz kimi burada bir yer, hörmətli izləyicilər, şkaf yığdıra bilərsiniz, geniş, böyük bir. Döşəməsi istipoldur, monolitdir deyə hörmətli izləyicilər. Baxın, birbaşa gördüğünüz kimi istipol, kabinetlərdən vırılıb, ev aşağıda 2 otaq, bir mətbəx, yuxarıda da 3 otaq, bir xoldur. Bu hissəsi gördüğünüz kimi qonaq otağıdır. Qonaq otağı harca 4-ün 7 metr, 30 kvadrata yaxın. Gördüğünüz kimi hörmətli izləyicilər, qonaq otağıdır, zalıdır. Ev ideal vəziyyətdə təmir olunub. Bir də indi ev sahibi özünə bura, deyim siz nəzərdə çatdırım ki, evimisə vurub, müasir formada işləyib, amma yəni aboy da vura bilərsiniz. Alan adam özü aboy vura bilər bura. Keçən buradan 2-ci mərtəbəyə çıxmaq üçün plakanda indi ətraflı məlumatı sizə verəcəm. Demək, bu hissəsi sanuzel hissəsidir. Duş qabının yeri qoyulub. Hər şey içəridə qoşulub. Baxın, görürsünüz, hörmətli izləyicilər. Ev Euro təmirdir demək olar. Çox gözəl sistemdə yığılıb. Burada bir yataq otağıdır. Aşağının bir yataq otağıdır, hörmətli izləyicilər. Mən arxadan da bütün görürsünüz pəncərəsindən tam rahat evin içinə işıq düşür. Ev havalı evdir. İşıqlarda tam rahat evin içinə düşdüyü üçün, yəni işıqlı evdir. Bunu da nəzərdə çatdırım. Gördüğünüz kimi burada bir yataq otağıdır. Yəni yaşlı adamların burada aşağı yuxarı qalxa bilmədiyinə görə, yəni burada aşağıda belə bir ev sahibi şərait yaradıb. Burada mətbəx hissəsidir, hörmətli izləyicilər. Gördüğünüz kimi mətbəxi də genişdir, hardasa 4-ün 4-ü 16 kvadratlıq bir mətbəxdir. Geniş, ürək açan, istipol, bütün 1-ci mərtəbə nə varsa hamısı istipoldur. Keçən evin 2-ci mərtəbəsindən tanış olaq. Buranın balyansları qalıb. Demək olar, hörmətli izləyicilər, aboy vurmaq istəyən aboy vurar, amma ev sahibi emülsiya ilə elib. Bahalı emülsiyalardan istifadə eləyib. Qalxanın evinin içinə tanış olaq, yuxarı otaqlarla tanış olaq. Burada da pəncərə qoyub. Qalxırıq bura. Çıxan kimi 2-ci mərtəbənin bax, xolu. Görürsünüz, pəncərələr nə gözəl vəziyyətdə, geniş. Necə də qəşəng zövqlə ev sahibi ev tikdirib, inşa elətdirib. Bura böyük bir xoldur. Demək, 3 dənə otaq buradadır. Bax, bir xoldur, geniş bir xoldur. Bir otaq burada. Plakandan çıxan kimi bir otaq orada. Sanuzeldir 2-ci mərtəbə. Bir də otaq buradadır yenə, yataq otağı. Bax, bura bir geniş yerədə, zalım boyda. Bir dənə bir geniş bir yataq otağıdır. Görürsünüz, hörmətli izləyicilər, evin yəni elə bir ciddi bir işləri qalmayıb. Plintuslardır. Aboy vurmayıb ev sahibi. Kim istəsə gəlib öz istədiyi kimi aboy elə bilər. İndi onlar hamısı nəzərə alınacaq. Ev sahibinə yenə danışacaqsınız. Son sözü ev sahibi deyəcək. Demək, buradan keçirik. Burada bir dənə də bir yataq otağıdır. 4-ün hardasa 5-ə, 20 kvadratlı bir yataq otağıdır.
Gördünüz hörmətli izləyicilər. Burada da bir dənə hardasa təxmini deyirəm 4-ün 3.20-yə zada olar. Təxmini ölçüdə bir 12 kvadrat uşaq otağıdır əslində burada. Bunu da nəzərdə çatdırım. Buranın da bütün otaqlarına işıq düşür. Ev işıqlı evdir. Burada da ikinci mərtəbənin yenə də sanuzel hissəsidir. Buranın aksesuarları qalın. Ev də özü bahalı materiallardan istifadə edilib, hörmətli izləyicilər. Yəni ev sahibi özünü inşa elətdirib, torpağın da evində kupçası var. Yəni bunun hamısını nəzərdə çatdırım ki, kupçalı ev istəyənlərin hamısını nəzərdə çatdırıram. Hörmətli izləyicilər, gördüyünüz kimi ev haqqında nə məlumat verirsə, demək olar 6 otaqdır. Bir də böyük bir xoldur, nə istəsiz qoş, burada divanın azaddır, nə istəsiz oturun istirahət edin. Birbaşa da geniş pəncərəsi, işıqlı bir xolu var. Hörmətli izləyicilər, kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlayın, evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılır. Kodları götürmək yaddan çıxmaz hörmətli izləyicilər. Evin qiyməti 250 min start qiymətdir hörmətli izləyicilər. 250 min start qiyməti 270 minə qoyulub, 250 minə endirilib, yenə də endirmə ev sahibi ilə danışacaqsınız. Yəni bunu nəzərdə çatdırım. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Allah olmayanlara gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Amin.